bir ay, ay yarımda haradasa bir 1 manata yaxın sokar oğurlayıb. Mən gedəndə baxıram da sayğat mənim eyvanımda da, hər də bunu nəzarət edirəm. Gəlib baxıram, mən evdə olmamışam, heç bir sızma yoxdur və hər ildə, yəni bu bir ay, bir ay yarımda mənə 1 manata yaxın da oğurlayıb. Deməli sən qiyməti həm artırırsan, hansı ki o qaz Azərbaycan vətəndaşına pulsuz verilməliydi, onu yüksək qiymətə satırsan, həm də ki sayğazlardan cəmatın cibindən oğurlayırsan. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Bugünkü qonağım isə Azərbaycan Demokrat Partiyasının sədri müavini Taliyyət Əliyevdir. Taliyyət bəy, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Taliyyət bəy, bilirsiniz ki, bu günlərdə Tarif Şurası yenidən qazın və elektrik enerjisinin qiymətini qaldırdı. Bu, vətəndaşların hər birinin yaşayışına təsir edən amildir. Bir vətəndaş olaraq bu qiymət artımını siz necə qarşılayırsınız? Bildiyiniz kimi bu Tarif Şurası bu kommunal xərcləri artıq bu il ikinci dəfə də qaldırır. Yəqin xatırlayırsınız da, bu ilin iyun ayının sonunda da belə bir artım oldu və bu iyunun 1-dən artıq tətbiq edildi, belə deyək də, bu qiymətlər tətbiq olunmağa başladı. O vaxt da bir çox müstəqil ekspertlər bununla bağlı məlumat veriblər ki, bundan sonra da bu qiymət artımları davam edəcək və çox təəssüflər olsun ki, həmin proqnozlar, bizim özümüzün də proqnozlarımız özünü doğrultdu. Bu da bilirsiniz nədən qaynaqlanır. Çünki biz prosesləri götürüb analiz edəndə və SOKAR-ın ümumiyyətlə bugün xarici borclarını nəzərə alanda bu qiymət artımına SOKAR-ın gedəcəyi labüd idi. Çünki o qiymət artımı nəticəsində əldə olunan gəlirlər vasitəsilə həmin özünün o xarici borclarını ödəməyə çalışır. Əlbəttə ki, bir vətəndaş kimi də, bir də həm də ictimai-siyasi belə deyək, bu proseslərdə iştirak edən və bir partiya sədrinin müavini kimi də bu məni çox ciddi narahat edən faktorlardan biridir. Bu, bütün Azərbaycan vətəndaşlarının əksəriyyətinin dövlət, belə deyək, ailə büdcəsində mənfi təsir edən faktorlardır. Yəni, təsəvvür edin, yəni bu günləri və bu il ərzində birinci o limiti 2200 kubmetrə qədər Azərbaycan vətəndaşı 10 qəpikdən ödüldü demək dövlətə. 1200 kubmetrə qədər olan hissəni. Yo, əvvəllər bilirsiniz, məsələn, bəli, 1800 idi, sonradan 2200-ə qaldırdılar, 2200-ə qaldırdılar, sonradan isə 2300-dən onu endirdilər, 1200-ə, 2300-ə qədər 10 qəpiyə, 1300-dən 2500-ə qədər 20 qəpiyə, ondan yuxarısı 25 qəpiyə ödəyirdi Azərbaycan vətəndaş, amma bu günləri artıq həmin o 1300-ə qədəri 12 qəpikdən artıq ödəməyə başlayacaq. Belə baxanda burada 2 qəpik fərq var, məsələn, tutaq limitlərdə və yaxud o birindən artıq 20 qəpik, daha çox 25 qəpik. Amma ümumilikdə götürəndə bu Azərbaycan vətəndaşının ailə büdcəsinə çox böyük bir ziyan olur. Burada bilirsiniz, ola bilər cəmiyyətdə artımlar da labüddür, bütün dövlətlərdə qiymət artımları da ola bilər. Amma bu qiymət artımlarının həm iqtisadi baxımdan, həm də bir məntiqi bir izahı olmalıdır. Yəni, nəyə görə artırılır? İndi biz baxaq bu qiymət artımına. Həmişə bunlar deyirlər ki, xərclərimiz çoxdur. Güya ki, məsələn, suyun keyfiyyətinə artırılması zəruriyyəti meydana var ki, biz bu, belə deyək, qiymət artımına gedirik. Amma biz götürüb təhlil eləyəndə gör nə baş verir. Biz baxın, görün burada paradoksal hal nədir. Yəni, Azərbaycanda bilirsiniz də Azəri Günəş çıraqlı yatağından çıxan səmt qazı var. Bu səmt qazı da həmin o müqaviləyə əsasən SOKAR-a pulsuz verilir. Və təxmini hesablamalara görə, yəni müstəqil ekspertlərin hesablamalarına görə həmin oradan bu müddət ərzində 185 milyard kubmetr qaz çıxarılır. Təsəvvür edirsiniz, yəni 185 milyard kubmetr qaz. Və son illərin də Azərbaycanda, yəni istehlak hesablanır ki, 10 illik istehlak bütün hər bir şeyə çıxandan sonra, deməli 10-12 milyard kubmetr, yəni Azərbaycanın bir illik qaz istehlakı. Yəni, buna ehtiyac var. İndi biz bunu götürüb hesablayanda belə çıxır ki, az qala 15-20 il ərzində Azərbaycanı pulsuz qazla təchiz etmək mümkün idi. Yəni, o 185 milyardı biz bu son 10-15-lə böləndə görürük ki, elə Azərbaycana, Azərbaycan əhalisində SOKAR onu pulsuz verə bilərdi. Yaxşı, axı bunu indi bu pulsuz vermir.
Bunu koyduk qırağa. Bəs niyə görə bu günləri Azərbaycan vətəndaşlarının ildə 2 dəfə belə bu qiymət artımından yükləyir? Baxın indi biz bu Sokarın bu qədər xarici olan bu borcu haradan yaranır? İndi yaxşı mən bir vətəndaş kimi və yaxud da ki, bir ictimai siyasi proseslərdə bir iştirak edən bir partiya sədri kimi sual verirəm. Bu məsələ Sokarın başçısı Lövnə Qabdullayevə. Lövnə Qabdullayev, sənin oğlun 2 milyon funt sterlinqə sahib taxacaq, onun pulunu mən ödəməliyəm və yaxud da Azərbaycan vətəndaşı ödəməlidir. Bu necə ona olmalı daha? Bax, mən bir vətəndaş kimi bir epizodu da mən sizə deyim. Mən 2 ildir bir epizodu özüm üçün müəyyən eləmişəm. Deməli, keçən ildə mən haradasa bir ay yarım kətdə qoldum. Yəni, ölkəmizdə ailəmi götürüb getmişəm, kətdə yaşayıram. Bu ildə eyni qaydada. Və mən hər dəfə bir həftədən bir adətən şəhərli şimolunda gəlib gedirdim və nəzarət edirdim o sayğaca, yəni qaz sayğacından. Mənə o bir ay yarımda haradasa bir manata yaxın sokar uğrayıb. Mən gedəndə baxıram da sayğac mənim eyvanımdadır, hər dəfə onu nəzarət edirəm. Gəlib baxıram, mən evdə olmamışam, heç bir sızma yoxdur və hər ildə, yəni bu bir ay yarımda mənə bir manata yaxın da uğrayıb. Deməli, sən qiyməti həm artırırsan, hansı ki o qaz Azərbaycan vətəndaşına pulsuz verilməli idi, onu yüksək qiymətə satırsan, həm də ki sayğaclardan cəmatı cibindən uğrayırsan. Bax, Sokar bu günləri belə bu işlə məşğuldur. Bax, bu da Azərbaycan, sözsüz ki, təkcə burada bu qazın artması ilə, Şamun bəy, bilirsiniz də, burada bax, indi avtomatik olaraq çörəyin qiyməti qalxacaq. Qalxmasa onun çəkisini azaldacaqlar, yenə də Azərbaycan vətəndaşı orada itirəcək. Burada, məsələn, xidmət sektorları var, hansı ki, işıqdan, o qazdan istifadə edir. Baxın, bu günləri bazarda pomidorun qiyməti necədir? Hələ ki, bu günləri belə deyək də, bu o istixanalarda hazırlanan ola belə gəlir. O istixanalarda üzr istəyirəm, verilən qazın qiyməti də qalxıb. 22 qəpiyə qalxıb. İndi qışda isə, baxın görün, indi bizdə o tərəvəz məhsulları hansı qiymət olacaq? İndi bu günləri, düzdür, bir tərəfdən də ölkə partisi Sərəncam imzalayıb ki, deməli 2022-ci ilin dövlət büdcəsində vətəndaşların bu pensiyaların və yaxud da ki bu gəlirlərin artırılması, maaşlarının artırılması ilə bağlı bir sərəncam imzalayıb və nəzərdə tutur ki, bu Nazirlər Kabineti bunu nəzərə alsın. Amma bu gün biz bilirsiniz, bu deməli büdcə sistemi haqqında qanunvericiliyə görə cari ilin, yəni növbəti ilin dövlət büdcəsi cari ilin oktyabr 15-nə qədər artıq layihə ortada olmalıdır, Milli Məclisə təqdim olmalıdır, müzakirə olmalıdır. Amma bu günləri mən artıq 2 gün hələ bilmirəm, indi bu günlərdə ola bilsin o parlamentə təqdim olunub və yaxud olunub, hələ ki heç bir informasiya verilmir. İlkin dinləmələr keçirilib. Keçən ilə müqayisədə də sosial sahəyə ayrılan vəsait çox azdır. Amma yəni dediyim nədir? Hələ ki o məsələlər də ortada yoxdur. Biz hələ bilmirik. Düzdür, mən bu günləri maraqlandım. Parlamentin o sosial siyasət komissiyasının üzvünün gücü 20%-ə yaxın nəzərdə tutulur bu artımlar. Amma bu nə vaxt nəzərdə tutulur? Hələ yanvardan sonra nəzərdə. Amma yanvara qədər 2 ay yarım vaxt var. Bu vaxta qədər bu Azərbaycan vətəndaşı soyulacaq axı. O tutaq ki, o hansı pensiyalar var. Düzdür, qaldırılan vəsait hər kəsə aid olacaq mı? Məsələ olur. Pensiya, maaş, bəs işsiz qrup insanlar var, böyük bir qisim insan. Onlar nə ilə dolanır? Lap tutaq ki, o pensiyalçılar var. Hansı ki ola bilirsiniz də əksəriyyəti özün dərmanlarını almalıdır. Tutaq ki, o elə onun ancaq və ancaq demə o alacağı pensiya elə kommunal xərcləri zor ödəyəcək. İndi məsələn qarşıdan qış gəlir. Bilirsiniz də qarşıdan qış gəlir və qış mövsümündə bu elektrik enerjisinə o cümlədən də həmin bu qaza daha çox ehtiyac yaranır. Az qala 50% yayla müqayisədə yaranır. İndi noyabrın 5-də məsələn bu istilik çıxanlarında yəqin ki çox kiman qiymətləri artıracaq. Çünki onlar o qazı baha alacaqlar və baha almağa başlayanda avtomatik olaraq onlar da baha satacaqlar. Bəli, onlar baha satacaqlar və insanların bu istilik təminatı çox ciddi problem olacaq. Məsələn, indi bu günləri deyirəm, mən də Sokar deyir ki, biz rayonlarda kətləri qazlaşdırırıq. Təsəvvür edin ki, mən məsələn Şamaxıda bir çox bizim o kətlər vardı. O kətlərdə cəmaat o qışda qazdan istifadə edə bilmir. Çünki o qazla evin isidəndə ona çox baha başa gəlir. Və onu qarşılaya bilmir və məcbur ki, yenə odundan istifadə eləsin. Nə olsun ki, sən mənə elə bir qazı çəkmirsən, amma mən ondan istifadə edə bilmirəm. Sən o şansı, o imkanı mənə verməmişsən.
Ona görə də bilirsiniz bu ölkədə mən hesab edirəm ki bu qiymət artımı çox ciddi bir məsələdir və əhalinin tamamilə var yoxdan çıxmasına gətirib çıxaracaq və daha da belə ölkədə bu sosial gərginliyi daha da artıracaq. Mən bilmirəm bunu indi hansısa necə izah edirlər və ölkə hakimiyyəti, ölkə başçısı necə izah edib çatdırırlar ki bunu biz belə etməliyik. Amma bu həqiqətən Azərbaycanda addım bu addım sosial gərginliyin və sosial o çatışmalara aparan bir faktordur. Bunun qarşısını hansısa bir formada alınmalıdır və bu qiymət artımını hansısa bir beynəlxalq səviyyədə, beynəlxalq aləmdə qiymətlər elədir, bəli, olsun o qiymətlər. Elə Azərbaycanda demək istəyirəm, bəli, dünya bazar qiymətində qazın qiymətinin qalxmasıyla əlaqələndirirlər ki, dünya bazarında qazın qiyməti qalxıb, olsun. Qazın avadanlıqlarının qiyməti qalxıb. Eyni zamanda onu da qazın rəhbərliyindən deyiblər ki, əhalinin sayının artmasıyla, istehlakçı sayının artmasına görə də bu bahalaşma baş verir. Bu cür əsaslandırmalar var. Bilirsiniz, bu dünya bazarında qazın qiyməti qalxa bilər. Qalxsın. Axı biz bunu dünya bazarından almırıq bu qazı. Bax, doğru, bu bir. İkincisi, bu qaz sokara pulsuz qalır axı. Heç bir ona xərc ödəmədən o sokara pulsuz qalır. Axı sən bu sənə pulsuz qalan bu qazı, özdə o Azərbaycan xalqının resursudur. Onun torpağın bilirsiniz də altında da bütün resursa, maddi, mədəni resursa bu xalqa, bu dövlətə, bu cəmiyyətə, bu vətəndaşlara məxsusdur. Yaxşı, bunu bu xalqa məxsus olan bir sərvəti pulsuz əldə edirsən və onu da sən pulsuz vermək əvəzinə ən yüksək qiymətə insanlara satmağa hansı məntiqlə, hansı iqtisadi məntiqlə bunu izah etmək olar? Mümkün deyil. Lap tutaq ki, dünya bazarında, güya ki, Avropada qiymətlər bahadır. Axı, Avropa insanı ilə Azərbaycan vətəndaşının həyat səviyyəsi eyni deyil. Oradakı əmək haqqı ilə, oradakı orta əmək haqqı ilə, oradakı adi əmək, heç bir iş yeri olmayan insanın, Azərbaycanın işsiz insanın həyat səviyyəsi eyni deyil axı. Bunu bəli niyə nəzərə almırlar? Bunu da nəzərə al. Bəli, sən mənim həyat səviyyəmi qaldır Avropa standartlarına. Bəli, onda mən də razıyam onda. Kommunal qiymətlərini də və digər qiymətlərini də qaldır. O, həmin o Avropa standartlarına qaldır. Və onda niyə görə maaşlar gələndə siz onu Avropa standartları ilə ölçmürsünüz? Amma harada ki, milləti soymaq lazımdır, harada ki, qiymətlər artmaq lazımdır, onda onu standart. Yəni, sənə sərf eləyən zamanda sən onda beynəlxalq standartlara müraciət edirsən, istinad edirsən. Amma xalqa sərf edəndə isə ona sən istinad etmirsən. Bu, hansı hansı məntiqlə bunu izah etmək olar? Yəni, bax, vəziyyət bu qədər acınacaqlıdır Azərbaycanda. Taliyyət bəy, vəziyyət deyirsiniz, bax, bu qədər acınacaqlıdır. Bax, siz də etiraz edirsiniz. Sosial şəbəkədə əksər insanlar bu bağlaşmaya etiraz edir. Digər müxalifət nümayəndələri də etiraz edirlər. Amma nə müxalifət nümayəndələrinin, nə etirazını bildirən insanların səsini hökumət eşitmir, eşitmək istəmir, tarif şurası deyək. Etiraz edən insanların səsini niyə eşitmir, niyə hesablaşmaq istəmir? Bilirsiniz, bu ümumiyyətlə bu etirazın bir müstəfisi Azərbaycanda kifayət qədər daralıb, ancaq sosial şəbəkələr vasitəsilə belə deyək də insanlar öz etirazını ifadə etməyi bacarır. Qaldı digər hansı ki küçə yürüşləri ilə, mitinglərlə, aksiyalarla hər hansı bir formada bu etirazların ortaya qoyulmasına Azərbaycan hökuməti imkan vermir. Və bir də bir məsələni belə deyək də bizim xalqda belə bir gözlənti var ki, hələ də bu bəlkə də belə deyilir, bu yaxşı olacaq və bugünkü o qiymət artımının fəsadlarını biz hələ qışda görəcəyik. Yəni, bir-iki aydan sonra görəcəyik ki, o insanlar ki, bu istiliklə özünü təmin edə bilməyəndə biz bunu görəcəyik və bu qiymətlərin birdən belə bağlaşım, gündəlik istehlak ilə hansı ki, Azərbaycanda istehsal olunur, bu məhsulların birdən belə qiymətində yenə sıçramaları olanda onu orta görəcəyik. Hələ ki, bu belə deyək də, bu yazdan payıza qədər insanlar dolanır da orada əkin var idi, biçim var idi. Öyle. Amma özü biz qışa gedirik. Bu qışda isə o qurur ki, qutaracaq, hansı ki, o ehtiyat qutaracaq. Bax, onda çətinliklər onda başlayacaq. Yəni, biz onun fəsadlarını onda görəcəyik. Yəni, ona görə də Azərbaycan hökuməti bununla bağlı qabaqlayıcı tədbirlər görməlidir. İndi deyirlər, o 20% olacaq. Mən bilmirəm o nə qədər artım olacaq, amma o artımlar ən azı bütün indidən, məsələ indidən indeksasi
ödənilməsi olmalıdır, maaşlar olmalıdır, pensiyalar olmalıdır, müavinətlər olmalıdır. Bununla bağlı işsizlərin ümumi statistikası, dəqiq statistikası müəyyən olunmalıdır. Onların minimal istehlak zənbilinə olan ehtiyacları ödənməlidir. Talib bəy, üzr istəyirəm. Elə ailə var ki, ailənin ər də işləyir, arvad da işləyir. Hər kəs 350-400 manat maaş alır, amma eyni zamanda kərərə yaşayırlar. Bunların bu artırdığı maaş, müavinət nəzərə alınır mı bu hesabda? Ən ucuz Bakı şəhərində mənzillərin qiyməti 450-500 manatdır. 700-800 manat alırsa bu ailə, bunlar necə təmin edəcək? Azərbaycanda əslində kərərdə qalan insanların statistikası aparılır mı? Bu çox ciddi məsələdir. Nə qədər insan kərərdə yaşayır? Onun heç bir statistikası, bəlkə onlar üçün ki, onlar özləri üçün o statistikanı aparırlar, amma cəmiyyətə o obyektin məlumatı vermirlər. Və bir şey deyim ki, yəni bu, bir an mən qeyd elədim, əlbəttə ki, bu qiymət artımı Azərbaycan vətəndaşlarının həyat səviyyəsinin yəni kəskin şəkildə aşağı düşməsinə gətirib çıxaracaq. Mən dedim, yəni bu elə bir ki, ancaq həyat səviyyəsinin aşağısına doğru gedir. Yəni insanları tamamilə o həyatın dibinə yuvarlayır Azərbaycan vətəndaşları. İş yerləri yox, məsələn, yeni ənləri iş yerləri açılmırsa, ancaq və ancaq dövlətin və yaxud da digər dövlət orqanlarının xarici borclarının da Azərbaycan vətəndaşının boynuna yüklənməsi bir prosesi gedirsə, bunun da insanların bu məsələyə özünün müəyyən bir dözüm bir həddi var. Və o dözüm həddi qırılanda əlbəttə ki, ölkədə bir xaotik bir vəziyyət yaranır bilir və sosial partlayış qaçılmaz ola bilər. Bax, bu sosial partlayışın qarşısını almaq üçün deputatların, müxalifətin hökumətə durduracaq bir addımı yoxdursa da, hərəkəti yoxdursa da, nə olacaq bu sosial partlayış? Bizim dövlətimiz üçün bir ciddi zərər verir. Bilirsiniz, bu hökumət indi belə düşünür ki, tutaq ki, bu siyasi belə deyək də, bu müstəvini daraltmaqla, müxalifət partiyalarının fəaliyyətini daraltmaqla ölkədəki narazılığın, ölkədəki sosial narazılığın qarşısını almaq olar və uzun müddət getmək olar. Amma mən hesab edirəm ki, yanlış bir yol tutub. Çünki bilirsiniz də, o sivil bir mübarizənin müstəvisi nə qədər ortadan götürülürsə, o belə bir deyim var, müqəddəs yerlər boşdan, onu daha radikal, daha xaotik bir qurum, qüvvələr onu əvəz edir və əvəzləyə bilər. Ona görə də bilirsiniz də, bugünkü regionda olduqca həm də bir çətin bir situasiyadır. Azərbaycandakı vəziyyəti qarışdırmaq istəyən qüvvələr var. O baxımdan da həmin bu qiymət artımının ölkədəki bu sosial narazılığının artırılması və bunu da artan xətt üzə getməsi elə o Azərbaycanın içərisində o destruktiv fəaliyyətlə məşğul olan qüvvələrin və yaxud da ki, Azərbaycanda provokasiya törətmək istəyən qüvvələr üçün əli üçün bir, yəni bir belə deyək, kozudur, üçün, bir dəstavozdur. Əslində mən hesab edirəm ki, bu qiymət artımına gedənlər məhz həmin qüvvələrə işləyirlər. Özümüz bunu görürük də. Ölkəni qarışdırmaq istəyən. Bəli, ölkəni qarışdırmaq istəyən qüvvələrin əlinə işləyir. Bunu başqa cürlə ad vermək mümkün deyil. Bəs belədirsə, buna ölkə rəhbərliyi nə imkan verir ki, bu ölkəni qarışdırmaq istəyənlər üçün daha mümkün şərait yaransın? Düzü, bununla bağlı bu mənim üçün də bir maraqlı bir sualdır ki, pəs buna ən azı bir ölkə başçısı buna bir nəzarət etməlidir, yəni bu qiymət artımından. Mənim özüm üçün maraqlıdır ki, bu qiymət artımını, tutaq ki, əlbəttə ki, Sokar bunu öz başına eləmir. Aydın məsələ, və yaxud da ki, bunu Azərsu bu təklifi öz başına vermir bu tarif şurasına. Və yaxud da ki, Azərişi bunu öz başına götürüb tarif şurasına belə bir təklif vermir. Yaxşı, bunu verirsə, buna ən azı yuxarıda bir siyasi bir qərar olur ki, buna bağlı bunlar bir təklifi tarif şurasına verir və tarif şurası da o qərarı qəbul edir. Mənim üçün də maraqlıdır ki, bunlar bunu hansı arqumentlə izah edirlər ki, rəhbərliyə ki, məhz bugün bu qiyməti belə artırmalıyam. Bax, bu mənim üçün də belə deyək də sual olaraq qaranlıqdır ki, necə onu izah edirlər və bundan bağlı da necə bu siyasi qərar verilir. Bu mənim özüm üçün maraqlı bir sualdır. Bayaq dediniz ki, hökumət aksiya keçirməyə icazə vermir. Biz belə deyək, o destruktiv qüvvələri kənara qoyaq. Hansı ki, bunlar dövlətimizə zərbə vurmaq istəyirlər, bu bizim maraqlarımız xaricindədir. Bizə sağlam təməlli dövlət lazımdır. Ancaq insanların öz hüquqlarını bir normal şəkildə ifadə etmək üçün aksiya çıxmalı deyilmi? Məsələn, qonşu Gürcüstanda insanlar azad şəkildə sözlərini çıxıb meydanlarda deyirlər. Eləcə də zəif bildiyimiz Ermənistanda.
Yani heç o belə də o xarici qüvvələrə işləyən insanları nəzərə almadan bizə sağlam sözümüzü demək üçün imkan verilməli deyilmi ki, hökumətə bir etiraz formasını ifadə eləyə insanlar çıxada küçədə? Əlbəttə ki, sivil cəmiyyətlərdə olmalıdır və Azərbaycanda da özünü bir sivil demokratik bir cəmiyyət elan edirsə, əlbəttə ki, o siyasi fəaliyyət üçün o məkanı açmalıdır və o siyasi islahatlara ölkədə gedilməlidir, bunun başqa alternativi yoxdur. Yəni, bu səhnəni, bu müstəvini daraltmaqdan ölkədəki o problemləri həll etmək mümkün deyil. Güya ki, bu günləri bütün o müxalifəti yığaq, hamısını doldurursun, tutaq ki, həbsxana, hamısını da ağzını yumsun. Bununla əgərləri Azərbaycan cəmiyyətinin sosial, iqtisadi və yaxud digər problemlər həll olacaqsa, biz susaq. Biz danışmayaq. Amma bununla bağlı problem həll olunmur axı, problem yerində qalır. Və Azərbaycan hakimiyyətdə çox belə sərt bir yol tutur. O problemləri həll etmək əvəzinə, o problemləri dilə gətirənləri, o problemləri qabardanları belə deyək, daha çox sıxır. Onlara bir təzyiq kampaniyası həyata keçir. Bununla da bu problem həll olunması deyil. Bu, yenə bayaq qeyd elədim, hər bir vətəndaşın, hər bir şəxsində müəyyən bir dözüm həddi var. Yəni bu günlər bizim qarşımızda olan bu masanın üzərinə biz məsələn 100 kilo qoysaq ola bilsin o qırılmaya bilər. Amma 500 kilo qoysaq o qırıla bilər. O cümlədən də insanların da bir dözüm həddi var. Yəni insanları da o iqtisadi, siyasi və yaxud da sosial presində müəyyən qədər onu sıxmaq olaraq saxlamaq. Amma bizim dözümüzün üstüyəm, sonu göstərməyəm. Amma hesab edirəm ki, bunu da Azərbaycan hökuməti nəzərə almalıdır və ölkədə bu zaman zaman bu son bir ildə deyirlər ki, bu islahatlar həyata keçirilir, tutaq ki, rüşvət xorluğundan bağlı, qanunçuluğundan bağlı, amma hesab edirəm ki, bunun bütün bu islahatların təməli olaraq ölkədə birinci siyasi islahatlar həyata keçirilməlidir. O siyasi islahatlar həyata keçirilməsə, heç bir islahatların həyata keçirilməsinin heç bir məntiqi və yaxud da ki, onun perspektivi olmayacaq Azərbaycan xalqı və cəmiyyəti üçün. Yəni, ölkədə normal siyasi fəaliyyət üçün mühit yaradılmalıdır, ölkədə yeni bir parlament formalaşdırılmalıdır. Yəni, bu parlamentdə yəni, ədalətli, azad seçişlərin nəticəsində ortaya qoyulmalıdır, proporsional seçiş sistemi tətbiq olunmalıdır. Yalnız və yalnız onda, yəni bu səlahiyyətlər bir bölüşdürülməlidir, normal Azərbaycanda bu hakimiyyət bölgüsü həyata keçirilməlidir. Olmasa, bu figurları, hansısa figurun yerini dəyişməklə Azərbaycan cəmiyyətində olan bu problemlərin həlli mümkün deyil. Yəni, bununla bağlı əslində biz çox danışa bilərik, yəni ölkənin qarşısında çox ciddi problemlər durur, amma mən hesab edirəm ki, üçün ora Azərbaycanda bu siyasi islahatlar həyata keçirilməlidir. Çünki zaten hər hansı bir ölkədə sosial, iqtisadi problemləri varsa, bu gec-tez böyük bir siyasi nəticələri ortaya çıxacaq. Tahir bəy, üzr istəyirəm, belə bax, bu cür bizim belə deyək, çox pasiv deyək, necə ifadə edən bilmirəm, bir müxalifətimiz var. Bəzən buna sosial şəbəkədə avtobus müxalifəti deyirlər, bəzən nə bilim, cürbəcür adlar qoyurlar müxalifətə. Ancaq bu halda bu müxalifətlə hökumətə təpki göstərə bilmiriksə, onda necə bu problemlərin öhdəsindən gələcəyik? Bilirsiniz, müxalifətin, Şaman bəy, əlbəttə ki, indiki Azərbaycan müxalifətinin vəziyyəti heç də ürəkaçan deyil. Biz əgər 30 il bundan qabağın yəni hadisələri analiz eləsək, biz görərik ki, 2005-ci ildən üzü bəri Azərbaycan müxalifəti də ancaq və ancaq belə yıprana-yıprana gedib, yəni zəifliyə-zəifliyə gedib. Və bu da aydın məsələdir. Bunun da obyektiv də, subyektiv səbəbləri kifayət qədərdir. Və mən hesab edirəm ki, burada hakimiyyətin də daha çox böyük bir günah var. Amma subyektiv faktorlar da var. Mən də o məsələləri tam burada müzakirə etməyi də belə deyək də lehinə deyiləm. Amma ümumilikdə ölkədə biz danışdıq, qeyd elədik də siyasi səhnə o qədər daralıb ki, müxalifət partiyaları o qədər təzyiq altında olub ki, və bu günləri onların fəaliyyəti üçün heç bir stimul yoxdur. Yəni, müxalifət partiyaları gərək dövlət tərəfindən maliyyəşi bu yoxdur, müxalifət partiyaları normal ofisi yoxdur, müxalifət partiyaları tutaq ki, indi biz son bir ildə də belə bu internet televiziyaları ortaya çıxandan sonra liderlər və yaxud siyasi partiyaların funksionerləri öz fikirlərini cəmiyyətə çatdıra bilir. Bu vaxta qədər biz onu da edə bilmirdik. Televiziyalar özümüzə bağlıdır. Qəzetlər indi demək olar ki, yox səviyyəsindədir. Biz rayonlara gedib o üzlərimizlə
görüşə bilmirik, öz fikirlərimizi çatdıra bilmirik, təşkilatlama işini apara bilmirik. Bunlar hamısı çox ciddi faktorlardır və bunları, bunlardan ötürü şərait yoxdur. Şərait olmadığında da əlbəttə ki, müxalifətlə necə inkişaf edə bilər? Yəni bir ağacın nəsən su tökməsən, ona belə deyək də bir qulluq olmasa, onun bağlı nəsə bir sistem olmasa, onun fəaliyyəti, onun inkişafı mümkün deyil. Amma ümumilikdə buna baxmayaraq Azərbaycan cəmiyyətində bir gərginlik var. Azərbaycan cəmiyyətinin özündə bir müxalifə, hamı demək olar ki, əhalinin 70-80% demək olar ki, bu hökumətə, bu hakimiyyətə bir müxalif mövqeydə çıxış edir. Düzdür, bu son keçən illəri bu 44 günlük müharibənin böyük bir qələbə ilə başa çatması hakimiyyətə qarşı Azərbaycan cəmiyyətinin o münasibətində müəyyən dəyişikliklər etdi. Bunu doğru da etdi bəli. Yəni bunu da nəzərə almalıyıq, amma hakimiyyətlə görürsünüz də, yəni son zamanlar yalnız və yalnız həmin bu qələbədən istifadə etməyə çalışır. Amma qələbə hələ insanların təminatı demək deyil ki, insanlar yaxşı yaşamasın. Bəli, bunu da uzun müddətli, yəni xərcləmək olmayacaq. Yəni o da tükənəcək. Onu da bir tükənən var, vaxt var, amma ona görə də ümumiyyətlə bu cəmiyyətdəki narazılıq ortadan qaldırmaqdan ötürü həm müxalifət, həm də iqtidarlı orta bir məxrəz tapılmalıdır. Yəni əsasən mənim sözüm ondan ibarətdir ki, biz 2005-ci ildən üzü bəri, bax biz götürüb analiz etsək, 2005-ci il bizim o parlament seçkilərində hansı bir azadlıq bloku yaradılmışdı, orada Azərbaycan Demokrat Partiyası, Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası təmsil olunur, digər partiyalar da parlament seçkilərində iştirak edirdi. Və artıq 16 ildir və bu 16 ildə mən baxıb analiz edəndə görürəm ki, hələ müxalifət 2005-ci səviyyəyə qədər gəlib çıxa bilməyib. Yəni o monolitlə, o birliyə, o 2005-dən sonra biz ona görə bilməyib. Əvvəl xeyli monolit idi. Bəli, yəni bu 16 ildə o səviyyə hələ ki müxalifətlər tutaq ki, ADP orada olmayıb, məsələn 2013-cü ildə tutaq ki, Milli Şura yarandı. Milli Şuranın özü də belə o səviyyəyə gəlib çata bilmədi. Yenə deyirəm, onun çox geniş bir obyektiv və subyektiv faktorları var. Əsas birinci odur ki, 2005-ci ilə qədər heç olmasa Azərbaycanda müxalifətin fəaliyyəti üçün müəyyən bir məkan var idi. Biz mitinglər keçirə bilirdik, biz rayonlara gedib belə deyək, üzlərimizlə görüşə bilirdik. O vaxta qədər Azərbaycan müxalifət partilərinin, əsas müxalifət partilərindən mən söhbət edirəm. Rayonların, bölgələrin əksəriyyətində ofisləri var idi. Onlar fəaliyyət göstərirdi, özlərinin iclaslarını keçirirdi, toplantılarını keçirirdi, aksiyalar keçirirdi. Və bu da böyük bir iş gedirdi, amma 2005-cidən üzvbəri bunun qarşısının alınması istiqamətində Azərbaycan hökuməti radikal addımlar atdı. Niyə nədir? Ofislərin, baxın, indi bu günləri Azərbaycan müxalifətini götürsək, bütün regionlar üzrə onun 5 yerdə heç ofisi yox. ADP-sini götür, müsavatını götür, cəhbəni götür, klassikləri götür, ümidi götür, onu götür, bunu götür. Yəni 5 yerdə olan ofisi... Amma Bakıda hamısı ofisinə təmin olunur demək. Yəni söhbət, məsəl üçün, belə deyək də, partiyanın rayon təşkilatlarının ofislərindən gedirdi. Yəni bizim də 2005-ci ilə qədər, tutaq ki, Bakı şəhərində bütün, nəinki Bakı şəhərində, ölkənin demək olar ki, biz 60-70%-ni biz tam əhatə eləmişdik. Bütün rayonlarda Bakı şəhərində daxil olmaq bizim yerli ofislərimiz var. Hər mərkəzi ofisdən söhbət getmir. Və həmin ofislərdə partiya rayon təşkilatları, yəni bir insanı partiya cəlb etməkdən ötürü onu dəvət edib partiyasına söhbət etmək lazımdır, ona ideoloji iş aparmaq lazımdır, toplantı keçirmək lazımdır. Yəni 2005-ci ilə qədər mən bir şey deyim, məsələn, tutaq ki, bizim Binəqədir, mən özüm özəy üzvlüyündən gəlmişəm. Bizim özəyin üzvlüyündə 50 nəfər üzv var idi. Yəni bir dənə özəydə 50 üzv vardı. Amma bu günləri Azərbaycan müxalifət partilərinin bəlkə heç birində rayon təşkilatını heç 50 üzv tapmaq mümkün deyil. Yəni vəziyyət bu qədər azınacaqlıdır. Yəni həm maddi Azərbaycan müxalifət partilərinin kimlər ki, maliyyə yardım edirdi, onlara təziklər edirdi, onlar hamısı çıxdaş edirdi və tam təşkilat olunmuş, müxalifət bu günləri tam təşkilat olunmuş bir vəziyyətdədir. Ona görə də bax Azərbaycan cəmiyyətində də bu cür apolitik bir vəziyyət yaranır. Əlbəttə ki, bundan da bir çıxış yolları var, amma bunun da yenə bir an mən qeyd elədim, Azərbaycan hökuməti bundan əslində sevinməməlidir. Çünki zaten sivil cəmiyyətdən müxalifətli olmalıdır, bayaq siz dediniz kimi meydana çıxmalıdır, sözünü deməlidir. Həm cəmiyyətin insanların bir içərisində olan o gərginliyi çıxarır, bir sakitləşir belə. Həm də ki, bundan bir hökumət bir dərs çıxartmalı, görməlidir ki,
Bax, bu narazılıq var. Əgər mən heç kimi qoymayım danışmağa və cuman edim ki, hər şey yaxşıdır. Normal etiraz forması təmin olunmalıdır. Bəli, normal Azərbaycan hökuməti də görməlidir ki, insanlar nədən narazıdır və ona uyğun da sosial siyasətin, daxili siyasətin həyata keçirməlidir. Biz hamımızın, hamının ağzını bağla, heç kim danışmasın və güya buna ölkədə problem baş belə deyə həll olunacaq. Bu belə deyil. Səhər o beləliyədə narazılıq başqa cür, daha radikal formada ortaya çıxa bilər. Ona görə də insanlara daha sivil yolda, sivil şəkildə öz etirazını bildirmək üçün şərait yaratmaq lazımdır. Qoy insanlar gəlsin siyasi partiyalarda üzv olsunlar, siyasi fəaliyyətlə məşğul olsunlar, özlərinin öz etirazlarını burada eləsinlər. Azərbaycan hakimiyyəti müxalifəti özünü bir xortdan obraz yaradıb, yəni insanlar partiyalara getməkdən də çəkindirir. Ona görə də insanlar baxanda görün, bu günləri hamısı fərdi şəkildə kimsə nə problem var, kimsə gedir özünü yandırmaq istəyir, kimsə gedir özünü asır. Məsələn, dünənləri ilə mən parkda gəzirdim ki, baxdım görün bir dənə orta yaşlı adam özünü asıb, məsələn, zeytun ağacına asıb. Hansı parkdaydı? Bu, burada şey, zeytun parkı, bir nəqətlə bu Zərfəliyevə parkın arxasındakı zeytun parkı. Orada gəzirdim və orta yaşlı bir insan idi, oğul da gəlib, hansısa bir sosial silinin üçün problem var. Səhərsə özün kəndini asmışlar arzda. Və yaxud da baxırıq nə qədər intiharlar var, və yaxud da kimsə çıxır özünü atır, kimsə özünü yandırır. Axı bu məsələlərlə, belə deyək də, bu insanları görürsünüz də, yəni öz problemini ifadə etməkdən ötürü, şərait yaratmayan da o insan gedəndə daha pis variantları yaratmağa məcbur olur. Ona görə də bir qeyd elədiyim kimi ölkədə bu siyasi islahatların həyata keçirilməsi labirdir. Düzdür, bununla zaman-zaman ölkə başçısı tərəfindən də müəyyən bu məmurlar tərəfindən də mesajlar verilsədir, amma çox təəssüflər olsun ki, biz bunun real olaraq həyata keçirilməsini hələ ki görmürük. Bu da Azərbaycan cəmiyyəti üçün heç də xoş olan bir vəziyyət deyil. Taliyyət bəy, bu bağlaşmadan sonra sosial şəbəkədə bəzi insanlar hökumətin istifasını tələb edirlər. Sizin fikrinizcə də hökumətin istifaya getməsi lazımdır hazırki durumda? Bilirsiniz, əslində deyir o, bir atıların bir sözü var, deyir, elin gözü tərəzidir. Əgər bu günləri Azərbaycan cəmiyyəti taşı bu bağlaşmaya etiraz əlaməti olaraq hökumət istifa çağırırsa, deməli bu hökumət getməlidir də, bu hökumət bu ölkəni idarə edə bilmir. Ona bağlı belə siyasət normal yürüdə bilmir ki, bir ildə iki dəfə bağlaşmaya gedir. Hələ bundan sonra da bağlaşmaların olması proqnozlaşdırır və qaçılmazdır. İndi hələ benzinin deyirlər təzədən... Təbii ki, zəncəvarik sabət bir bölünün alaqalıdır. Artmalı. Niyə görə? Çünki biz baxırıq ki, axı, korrupsiya yenə də öz qaydasında gedir. Tutaq ki, yenə də bunlara köhnə qaydada yenə də işlərini davam elətdirirlər. Ölkədə iqtisadi baxımdan artım yox. Ölkənin belə deyək, xarici borcları çoxalır, bunu ödəmək vaxtıdır. Və iqtisadiyyat da günbəgün üzə aşağı gedir. Normal fəaliyyət göstərmədə ölkə, nə kiçik biznesə, nə orta biznesə, nə böyük biznesə bir şərait yoxdur. Belə olan şəkildə artıq bunu heç iqtisadçı olmayan şəxs də bilir ki, Azərbaycanda vəziyyət tənəzzülə doğru gedir. Və bunu da yaradan səbəblər var. Bu səbəb nədir ki, bu yanlış idarəçilikdir. Bu yanlış idarəçilikdə kimlər həyata keçirir? Əlbəttə ki, bunu hökumət buna birbaşa məsuldursa, o hökumət dolayı istifaya getməlidir. Heç olsa yeni bir nazirə kabineti formalaşdırılmalıdır və ölkənin bu sosial-iqtisadi düşmüş bu ağır sosial-iqtisadi vəziyyətindən çıxması üçün bir proqram ortaya qoymalıdır. Buna bu müzakirə aparmalıdır ki, bunun bir qarşısı alınsın. Yəni ancaq qiymət artımı ilə problemi həll etmək mümkün deyil ki, indi biri oturacaq tutaq ki, Rövnəq Abdullayev və kimsəsi oranı dağıdacaqsa, yiyəcəksə, talayacaqsa, onun da onun xarici borcunu Azərbaycan vətəndaşı ödəməlidir. Yəni bu cür anormallıq olmaz, bu qədər insanlara bu cür belə bir münasibət olmaz. İndi özü də bilirsiniz, bu 44 günlük müharibədən sonra cəmiyyətin özündə də, hələ cəmiyyət biraz bir şokdadır, sanki mən insanlarla bir söhbət edəcəm. Doğrudan da cəmiyyətdə belə bir ümidlər var idi ki, bu qələbə ilə başa çatan bu müharibədən sonra Azərbaycan cəmiyyətinə tamamilə başqa bir münasibət olacaq. Yəni bunu siz də hiss etmisiniz, yəni tamam başqa cəmiyyət olacaq. Gözlənilən nəticə olmayacaq. Amma çox təəssüflər olsun ki, biz bunun əksini gördük. Yəni o qalib xalqa qarşı belə bir münasibət, mən hesab edirəm ki, bu qətiyyən ürəkçan bir şey deyil və insanlarda olan elə bir ümid
Kırıldı. Bir hayal kırıklığı yani. Çok sağ olun Talat Bey, teşekkür ederim. Sağ olun, çok sağ olun.